Mən bugün bir qadınam. Sevdiklərimdən qıraq. Əllərimdə qıraşlar. Saçlarım olub dümmaq. Yaşım hələ ki gəncdir. Baxma ağ saçlarıma. Onlar dözə bilməyib. Axan göz yaşlarıma. Bax, mən həmin qadınam. Məni xoşbəxt bilirsən. Mən hər gün ağlayıram. Sən gülərkən görürsən. Sevmədiyim biri ilə yaşayıram bir evdə. Mən mənə sığışmıram. Bəs eləmir bir evdə. Çoxdan ölübdür ruhum. Nəfəs alır bədənim. Bir oğlum və bir qızam. Tək təsəllimdir mənim. Sən hardan biləsən ki, təbəssüm söz üstündə hər gün söylmək nədir? Sən hardan biləsən ki, bir qırıq duz üstündə hər gün döyülmək nədir? Bilməzsən bu ağrımı, anlamazsan acımı. Dolayır əllərinə hər döyəndə saçımı. Uşaqlar görər deyə, yaş gəlmir gözlərimə. Otaqda ağlayıram sarılıb dizlərimə. Vurur ayaqlarıma, qışqırır ki, ged indi. Bəs indi bildin niyə, qadın olmaq çətindir. Xeyr, mən ölməyəcəm. Mən həyatda qalacam. Bu da bir növ sınaqdır. Bir gün xoşbəxt olacam. Qızımın xoş günləri unutdurar dünəni. Oğlum da böyüyəcək, əzizləyəcək məni. Bəlkə tutub əl-ələ xoşbəxtlikdə süzərik. Bəlkə tutub əl-ələ sahilləri gəzərik. Dünya çətin dünyadır. Amma gözəlliklər var. Gün gələr, dərdlər bitər. Xoşbəxtlik səni tapar. Çiçəklərin qoxusu, yağışın həzin səsi, bir də dəniz kənarı, dalğaların nəğməsi, bir fincan da isti çay, bir də gözəl mənzərə. Bunlar varsa gülümsə, təbəssüm saçar yerə. Həyat gözəl həyatdır. Hər şey sənə özəldir. Hər nə olursa olsun, gülümsəmək gözəldir. Sevdiklərin gülərsə, dünya gəlməz sənə dar. Əgər nəfəs gəlirsə, demək hələ ümid var. Demək hələ ümid var.